Yollar, yollar. Elə hey uzanıb gedir. Haralara aparır bizi bu yollar? İndi bu dəqiqə, bu an bizim kəndimizə aparır sizi bu yollar. Çox sevirəm kəndimizi. Bəs necə? Doğma torpağı sevmək olar? Bu da kəndimizin yolları. Həyat yolları kimi kələkötürlü. Bilmirəm, bəlkə hamar olsaydı bu yollar, bu qədər sevməzdim kəndimizi. Bu da bizim həyat. Hara gedirsiniz? Olmaz, anam kimir orada. Bura bizim evdir. Şəkildəkilər isə bizim nəsildir. Aşağıda yatan mənəm. Baxın, bu nəslimizin ağsaqqalı babamdır. Nənəmin ölümü ona həmən təsir eləyib. Tək qal baxır. Bu böyük əmim Paxoşdur. Şəhərdə yaşayır. Aylarla kəndə gəlməz. Bəyənmir buraları. Uşaqlıqdan arzusu polis rəisi olmaq olub. Elə indi də o arzu ilə yaşayır. Amma qəssab olub. Bu ikinci əmim Zirişdir. Çox əhli-kef adamdır. Dünya aləm vecnə deyil. 5 oğlu var. İndi də qız növbəsindədir. Ay oldu ha. Ha, necə deyərlər, bu da mənim emiqrant əmimdir. Babam demişkən, aradan itəndə illərlə tapmaq olmur. Deyilənə görə rüsiyyətdədir. Heç nənəmin yasında da tapmadım onu. Bu isə bibim Məryəmdir. Yox, göründüyü qədər fağır deyil. Təhli onu üzüb, bari şəhərdə özünə bir ər tapsaydı. Bu boş çərçivədə mənim atamın şəkli olmalı idi. Amma mən doğulmamışdan 6 ay əvvəl o yox olub. Kim deyir Qarabağ uğrunda döyüşlərdə həlak olub, kim deyir itkin düşüb, kim də deyir ki, hələ dağlarda partizanlıq eləyir. Nəsə həmişə yuxularımda onu soyuducudan çıxan görürəm. Mən əminəm ki, atam sağdır, o hələ də düşmənlərlə döyüşür və bir gün mütləq qayıdacaq. Bu bizim pişikdir, dünəndən küsülüyük. Hə, bu da mənim anam yetərdi. Maşallah, hamıya yetərdi. Biz 2 nəfər olsaq da, anam adəti üzrə yeməyi 3 nəfərə hazırlayır. Artıq mən oyandım. İndi hər səhər olduğu kimi eyni sualı verəcəm və həmişəki kimi eyni cavabı alacağam. Sonra da durbinimi götürüb kəndimizə baxmağa gedəcəyəm. Ana, sən yenə 3 nəfərlik yemək hazırlayırsan. Hay bala, axı mən sənə demişəm. Dədəm bizlə olmasa da ruhu buradadır. Evimizdə, həyətimizdə, kəndimizdədir. Dədə, ruhun şad olsun. Məni dolamısan, nə? Deyirəm, gör, bu Nuruş bala neçə vaxtı ortalıqda yoxdur. Güya kişinin oğlu partizanlıq eləyir. Hə, arvadı yetər də andamanı eləyir ki, əmləri Nuruş balanı siz görmüsünüzsə, mən də görmüşəm. Əmləri deyir, onun əli sizə bax beləcənə dəyifdirsə, mana da dəyifdir. Bax, deməli, şəxsən mən. Onlardan hardasa bax belə bir 3-4 il olar ki, Nuruş balanı görmürəm. Sən görmüsən? Yox, çoxdandır mən Nuruş balanı görməmişəm. Ay belə atan oldu behiştlik. Belə oldu rəhmətlik. Yaxşı mənim deməyim odur ki, bunun əri Nuruş bala yanında olmaya. Niyə bunun qarnı burnuna dəysin? Ay, bacı belə deyirəm bizim ərlərimiz yanımızda ola-ola səhərdən axşamacan, axşamdan səhərə qədər. Niyə onda bizim də qarnımız burnumuza dəyməsin? Ay. Ay bəsdir xala. Sənin doğan vaxtından keçib axı. Az mən də bilirəm, mənim doğan vaxtım çoxdan keçibdi. Mən misal üçün deyirəm dana. Az bura bax, ey. Sən belə biraz bir cür adam oxşuyursan ha. Birdən gedib mən dediyim sözü ona xəbər verərsən. Hücum çəkər gələr mənim üstümə hayasız şeydir. İşton qısa oxşuyur. Mənim ona gücüm çatmaz. Ay arvad, sən də bu köhnə xasiyyətindən əl çəkmirsən. Özün deyirsən, özün yozursan. Mən ağılsız. Axı niyə sənə qulaq asıram? Az ağılsız sən deyilsən, ey. Ağılsız mənəm ki, sənin kimi axmağla söz danışıram. Xəbərçinin biri xəbərçi. Yer get xəbərrə. Pay. Axı günah məndədir. 100 dəfə özümə söz vermişəm ki, bu tökülmüşlərini saxla, danışma, danışma. Hı, kimə deyirsən? Kimə deyirsən? Gənə də barıtın çox eləyirəm, səsi bərk çıxır. Moskva'dan İranımıza gelen avtobus dayanacağa yakınlaştı. Gelenleri karşılayabilirsiniz. Родина мой! Дай! Salam Aksakkal. Salam. İşte sənin avtobusundan getsəm, düşəndə nə qədər verməliyəm? 100 değil, 200 dolar değil. Cəmi 20 qəpik. Ha, sən nə danışırsan, hə? Ha, sənin Allahın yoxdur. Hə, qiyməti birdən-birə divayla qaldırmaq olar. Hay! Səhv deyirəm, bir dənə səhv deyirsən, qurban olum. Özdə bütün avtobuslar 10 qəp yaparır, bir dənə sən 20 qəp yaparsan. Ha, bu bir yavtılıqdır, hə? Ha, bəlkə sənin qaşın qaradır, bizim xəbərimiz yoxdur. Hey! Hə? Qardaş, departamentdənsən? Hə, yox, hə. Jurnalistsən? Hə, nə? İstehlakçıların müdafiə komitəsindənsən? Hə, yox! Hə! Və burada nə qoz qırırsan, hə? 20 köpüyünü xırdalamaq istəyirsənsə, get exchange-yə! Get! Yolun qırağı ilə! Bir dəqiqə, baş üstə! Sağa sola bax, maşın vurar. Bu vətən torpağına ayaq basmağa adam peşman eləyirlər. Bir yavcılıdır valla. Nə böyüyə hörmət qalıb, nə kiçiyə hörmət qalıb, nə ağsaqqala hörmət qalıb, nə qarı saqqala. Peşmansan bir kəlmə söz soruşasan. Çıxaydı ərə sentüzündə qabağıma. Vidila, что какое мальчик родилась матерью. Belə də vətəndə vətən oğlunun təpiyi də şirindir. Nədir hava? Nəsə nigayançılığın var, nayatçılığın var. Əşi, nə narahatçılıq? Bunların hamısını görə-görə gəlmişik. Bu Prinzdəvə ağsaqqal. Elə nəsə suyun kişincə kim yərənsə? Ziyadxan kişinin oğlu Xuduşam. Ay Musa dayı. Ha, tədinə qardaşım oğlusan ki. Laf yaxşı. Bura bax, Ziyadxan kişi nətərdir? Bu yaşda ayvazsız çətindir. Musa dayı, mən çoxdan da evdən işdən çıxmışam. Evdən işdən xəbərim yoxdur. 1 лето, 2 или 3 лета не вспомню уже. Я была уже Россию, да, oradayam. Elə mən də bir həftə idi ki, kənddə yox idim. Betiyandan Şurasının iclasına getmişdim. Orada vəziyyət nətəydi? Bazarda işləməyə imkan verirəmi? Allah sizinkiləri saxlasın. Mənim də iki oğlum universitetdədir. Allah saxlasın. Şükür, yaxşıdırlar. Yaxşı işləyirlər. Bazardan meyvə satırlar. Sən hansı bazardasan? Ağsaqqal, mən bazarda deyiləm, alma, armud satmıram. Mən başqa işlərlə məşğulam. Siz də isə nə işlə məşğulsan? Sirdən də elə bir sir qalmayıb. Bəzən televizora da baxmırsan, ha? Baxsaydın xəbərin olardı. Bir 2-3 dəfə Messi də göstəribdilər. 4-5 dəfə Novesti də göstəribdilər. Ha, bu cəmaatın belə pul yazdırıbsa, ты меня понял, да я авторитет, чувак. Niyə baba? Mənim belə şeylərdən başım çıxmaz. Denən görüm bir 5-3 manat pul qazana bilirsənmi? Ha, rəhmətli oğlu. 500 qəpik qazansaydım, зачем я здесь вернулся, да? Не понял меня? Bəs deydin, onun bunun belinə pul yazırıq. Yazmağını yazdırıq, ha nə olsun? Kimdir bizə pul verən? Ha bu 10 qəpiklik avtobus bu gün gedəcək, ya yox. Bu kişi də xəstələnəndən həyət baca lap yiyəsiz qalıb. Deyirəm adamın bu qədər oğul uşağı olar. Neçə ildə bir dəfə də olsun, biri də gəlib maraqlanmaya ki, dədəm ac susuz ölübdü, qalıbdı. Axırıncı dəfə anaları rəhmətə gedəndə gəlib getdikləridir. Belə də atanın haqqını unudan övladlar olar. Dünəndən Ziyadxan kişi həyət bacada görünməyib. Qulaqlara qurğuşum, birdən İraq canından kişiyə bir şey zad olar. Qonşu, ay qonşu, qonşu, ay qonşu. Gülnisə, birdən mən ölsəm. Əşi, ölsün səni istəməyənlər, elə demə. Gülnisə, səndən bir qonşu kimi yer göy qədər razı. Allah təala səni qonşuluqdan əksik eləməsin. Oy, o nə sözdür danışırsan ay qonşu? Bəs qonşu qonşuya nə gündə lazımdır? Yəqin səhərdən heç nə yeməyibsən. Biraz öydə çay çörək hazırlamışam. Gətirim ye. Yoxsa üzülüb lap taqətdən düşərsən. Yox, heç zat lazımdır. Tərslik eləmə ay qonşu. Uzanıb tavana baxmaqla qarın doymaz. O doktor Talıbın da dalıca uşaq göndərmişəm. Xəbər elədilər ki, fermiyə gedib, axşam gələcək. Doktor Talıbın müalicəsi məlumdur da. 100 qram araq, bir başda sarımsaq. Sən ondansa qonşu kənddə Molla Məmiş var ha. Onun dalıcan adam göndər. Əşi yox, elə belə söz vermişdi ki, mənə kəlmə-i şəhadətim mürc edəcək. Bundan artıq sana nə hörmət eləyək, hə biz? Rəis, vicdanım haqqı mənim o birisi işdən də xəbərim yoxdur. Tüpürüm sənin vicdanına. Tüfü! Silmə! Hə, səndə vicdan var? Neçə ildir bu millətə dana ət əvəzinə eşşək əti satırsan? Elə bilirsən bilmirik. Hə, vicdanımıza boğulur. Deyirim millətimizin oğludur, o özünə çörək pulu qazansın. Dədəmin gör haqqı, o qurumsun. Hə, sən ata qədri bilirsən. Hə, sən şəhərdə boynunu yorğunladıb gəzəndə, dədən kənddə yəsiz acından öldü. Hə, bunu da yalan deyirəm, hə? Qurumsun. Ataman vurma. Ay, buna yox idi, ha. Ay, buna yox idi. Buna eşşək söhbəti də o eləyirdi. Yazıq eşşək. O da mənim kimi suyu içəndə üfürə-üfürə içir. Amma nə xeyri var? Adamın adı çıxınca canı çıxsa yaxşıdır. Ayə, bu nə yuxu idi, ayə, özü də teatr səhnəsində. O necə dedi? Özün şəhərdə boynumu yoğunladıb gəzəndə dədən kənddə acından öldü. Ayə, birdən kişinin başına bir iş gələr. Kənddə biyabır olar. Çoxdandır kənddən xəbərim yoxdur. Bu gün mütləq gərək kəndə gedəm. Amma atalar yaxşı deyib. Gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Elə şey yaddan çıxır. Saniyəsinə qədər yadımdadır. Qeyrətinə qurban olduğum durur. Çaycıdan arğın yorğun gəlib elə bir lokma çörək yemək istəyirdi ki. Mən beni qurmuş dedim, Nurur səni voyenkomatdan soruşurlar. Deyən səni müharibə aparıb falan, yedim bu yaşalı. Amma başı, bax, göydə Allah var başı. Nuruş, bax, eləcə sümüyü yerə qoyub. Bax, birə qalxıb, amma bircə kəlmə söz dedi. Dedi, yetər. De ki, vətən sağ olsun. Qeyrətinə qurban olmay qardaş. Qeyrətinin başı elə o çıxardı. Mənisi məlumdur, nə var. Vah be, anacıramızdır, kəndimiz necə də dəyişib, necə də gözəlləşib. Amma deyirlər ki, şəhəri vapşe tanımaq olmur, vapşe dəyişib. İndi şəhərdə alçaq bina qalmayıb, hamısını ucaldıblar, uzadıblar. Hələ bir də deyirlər ki, moşlu körpülər tikilib. İndi hamı göydə gəzəcək, yerdə gəzən olmayacaq. Hamı bir-birinə yuxarıdan aşağı baxacaq. Oy, deyəsən, acından filosof oluram. Nuruş gedəndən 9 gün sonra balam dünyaya gəldi. Dedim, qoy Nuruşuma xoş olsun. Ruhu şad olsun. Adını Qeyrətdin qoydum. Ayə, ayə, gəl bura. Ay, yenə kəndimizə baxırdı. Başı doymur kəndə baxmaqda. Allah, sağ ol, Allah səhifləri sağlasın. Hakikaten Allah. O dədənə yazdığın şeiri deyir, xala qulaq asın. Düşmən gəlib dörd tərəfi alıbdı. Qeyrətinə qurban olum ay dədə, anam yetər gözü yolda qalıbdı. Qeyrətinə qurban olum ay dədə, qeyrətinə qurban olum ay dədə. Can Nurur, qeyrətinə qurban olum a Nurur. Abaşı, bu nə səsdir belə? Şimşək, Az nə səs? Az hardansa səs gəlir. Abaşı televizorun səsini yəqin uşağı qaldırıb. Ay, sən nə gözləmə deməmsən, televizorun sözünü qaldırma. Yox, qartal ac olmur. Şimşək, şimşək, mən qaşqaldaram, mən qaşqaldaram. Quyuydu, ona seçim gəldi. Quyuydu, seçim gəldi. Həmin o medalı da onda almışam. Astarovkada saxlayarsan, sözünü də gətirəm. Astarovkada saxlayarsan. Elə o döyüşlər... Evə gedirəm, bir dadamla gedim görsün. Elə o döyüşlər sonra ingilislərin deyil quyuydu. Hə, sən olmasaydın bilinmirdin. İki nəfər, dərs lazımdır. Ağsaqqal düşərsən, pulum çatıb. Qədrım, məndən salam söyləyərsən. Qədəm görsəm elə bir ki, salam söyləmişəm. Ha. Doktor gələcək. Ona 6 şirvan pul verərsən, 2 kilo da mal əti. Sümüklü olsun. Bozartmalıq üçün. Başda. Hə, bu mən yuxu idi, hə. Salam cənab rəis. Serjant Əmrəli Qulamoğlu sərəncamımızdadır. Həbsdavi. Sən öl, elə bilərsən ki, bu bir Şirvana görə sənə kes verirəm. Yox, vicdanım haqqı yox. Ölməyə təzə rəis gəlib. Özü də 50 min verib. Mən ona salam verməmək üçün bir aydır şöbəyə getmirəm. Sən elə bil, bizim pulumuzun nömrəsi yoxdur da. Bir ətək pul verib 2 diplom almışam. Nə xeyri var? Sənin o rəisin 50 min verib, mən gözümü yumub 100 min verərəm. Amma kimə verim? Bir dəfə 45 min, bir dəfə də 50 min pulumu apardılar. Pulumu istəyəndə də saldılar məni, 3 gün döydülər. Dedim, ay balam, az vermişəmsə, gedim yenə gətirim də. Daha döymək nəyə lazım? Hamımız özümüzə görə şəxsiyyətli insanlarıq. Bir də bu rəis olanların bizdən nəyi artıqdır? Pulumuz pul, 2 dənə də qatı açılmamış diplomum. Rəis, öz aramızdır. Ağlı başında olan adama bir diplom da bəs eləyir. Yox, Əmralı, sən bilməyən çox işlər var. Sağlığına hələ 1-2 diplom da alacam. Orta məktəbdə oxuyanda çoxlarının gözü məni götürmürdü. Ona görə məktəbi qurtarmağa qoymadılar. Интересно. Очень интересно. Salam Məryəm bacı. Sən hardan çıxdın, ə, cimbala? Nə lazımdır sənə? Mən sizin kənddəki Əhməd kişinin oğlu Şahmərdanam. Hansı Əhməd? Tülkü Əhmədin də. Yaxşı deyiblər ki, kasıb itin adını ya gümüş qoyar, ya da ki qızıl. Sizin yadınıza gəlməz, mən o vaxtlar balaca olardım. İndi maşallah, maşallah, böyük kişi olmusan. Elə şəhərə gəlirdim, qonşunuz Gülnisə xala. Hələ diyan görüm. Qonşunuz Gülnisə xala dedi ki, bu məktubu sizə çatdırım. Çox sağ ol ki, çatdırdın. İndilərdə müdiriyyət gələsidir. Yoxsa səni dəvət eləyərdim, çayda zaddan içərdin də. Yox, çox sağ ol, çox sağ ol. Şəhərdə elə mənim bir sürü işlərim var. Hə də, əsas işdir. Ölkənin problemləri çox. Sən də ki, tək. De, get. Qurban olduğumun da çox qəribə işləri var da. 20 santimetr nəmə nədir ki? Bunu da buna qıymayıb. Heç olmasa qlazokdan görünsün də. Sağ olun. Aha! Axır ki səni tutdum. Onlar hara aparsa? Dədəmin evinə. İt küçüyü. Şpiyon kimi güdən məni azaydı. Sən də bir yandan çıxdın. Allah ürəyim. Atam gəlsin hamısını deyəcəm. Gündüz dəfə hara gedirsən? Yeter buradan. İt küçüyü. Deyəcəm hamısını. Be məni kimə tapşırırsan ay dədə? Məni qoymana gedirsən ay dədə. Be məni kimə elə verəcək? Buyur. Ağa sən niyə qarnın bu qədər şişib? Arı sancıb. Nə? Arı sancıb? Sən öləsən baxmaram boylu olmaq var. Nataraz sualı nataraz da cavab olar. Qıraqdan baxan da deyir bu yazığın heç zatdan xəbəri yoxdur. Sabaha kimi atdığım bir gülü boşa getmir. Ha, demək istəyirəm ki, bu gün qarnım biraz da çox şişib. Daha demədim ki, məndən söz güləşdir. Uşaqlar hardadır, dünəndən gözümə dəymirlər. Şükür, çox tez ayılıbsan. Dünəndən uşaqları anam gilə göndərmişəm. Heç mənə lazım olanda anam gilə göndərmişəm uşaqları. Yaxşı sən al, ətimi töhmə. Dedim xəstəxanaya gedəsi olarıq, uşaqlar ortalıqda qalmasın. Uca sancı məni doğrayır. Sabahdan heç hərəkət də eləyəmirəm. Bax, sənə deyirəm. 5 uşaqdan sonra bir qız istəyirəm. Arzumu gözümdə qoyma. Başqalar kimi oğlan istəmirəm ha. Ziriş, oğlanlarının 5-i də elə bil fırt eləyib burnundan düşür. Deyirəm bu uşaq da qız olub böyüyəndə sir-sifətdən sağ oxşasa, qorxuram ki, evdə qalsın. Sən nə bara danışsan? Uşaq dədəsinə oxşamayıb kimə oxşasıdır ki? Hünərim var mənə oxşaması, onda günü görərsən. Ay Ziriş, vay! Öldüm, hadi tez elə. Az qurban olum, biraz döz gedim doktor Talıbı gətirib. Ay, inəyimiz doğanda doktor Talıbı gətirərsən. Ay, tez elə məni rayona çatdır. Ay, öldüm. Ay, tez elə. Ay, ay. Ay, xoş gördük Gülnüsə xala. Gör bir nə vaxtı səni görmürəm. Amma uşaqların başı haqqı həmişə yadımdasan. Saxla görüm, saxla görüm. Sən iş buradan bura doğmaca dədənin hal-əhvalı ilə maraqlanmırsan. O ki qala mən olam. Sizin rəhmətli ananız çox yaxşı arvad idi. Atanız Ziyadxan kişi də həmişə halal pulla çörək qazanan. Ay qız, nə oldu bəs? Siz gedib kimə oxşadınız, Doğrudan da zəmanə adamları necə dəyişərmiş. Ay Gülnüsə xala, ölülər elə bilir ki, dirilər halva yiyir. Uşaq çoxalıb, məmə verirsən pəpə istəyirlər, pəpə verirsən məmə istəyirlər. Bu deyəmən, yenə doğum evinə tələsirəm. Dədəmin nə vecinədir? Öz əlidir, öz başıdır. Bir də sənin kimi qonşusu olan kişi nədən narazıdır? Avara-avara danışma, onsuz da siz düzələn deyilsiniz. Sizin kimi övladdansa... Düz deyirsən, bir cüz pakrışka olsa yaxşı olar, təkərlərim lap keçəlləşib. Yaxşı, yaxşı, gəlməmişəm səndən burada aşıq kimi deyişək. Dədənin vəziyyəti heç yaxşı deyil. 2 gündür ki, yatağı uzanıb qalıb. Elə hey ölümdən danışır. Səhər də Molla Məmişi arzulayırdı. Gəldim sənə deyim ki, bəlkə gedib elə Molla Məmişi gətirəsən. Ay qız, nə oldu bəs? Bəlkə elə kişinin son arzusudur. Qəribə dünyadır. Biri gəlir, biri gedir. Ay qız, nə oldu bəs? Dədəm balası, sən kimsən və buralarda nə gəzirsən? Harda gəzim? Gedim Lenkoranda gəzim. Vay, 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 Xuduş, sənsən mən. Bağışla qalx. Xoş gördük, beş gördük. Tı kuda, zdes kuda. Neçə zimadır, neçə letamdır səni görmürəm, hə. Ay, bəs belə xəbərsiz, ətərsiz niyə gəlmirsən, hə? Xuduş, o tərəflərdə arvaddan, uşaqdan nəyim var, hə? Fərzəli qaqa, mən bu dəqiqə sənə toşlu bir xəbər deyəməyəcəm. Çünki mən ətdiyim bombaların səsi sonra çıxır. Hə, Xuduş, bu dədən nətərdir? Eşitdim biraz naxoşlayıb, olmasın azar. Mən səndən eşidirəm. Yəqin kişinin nəsə planı var. Hə, Xuduş, bu xəstələnməyin də planı, proqramı olur da, ya. Olur, olur Fərzəli qaqa. Bilirsən, mənim dədəmin indiyə kimi iynəyə, dərmana, həkimə ehtiyacı olmayıbdır. Dədəm xəstələndə rəhmətlik anam deyərdi ki, ya kişi nədənsə inciyib, ya da nəsə planı var. Evlənmək istəyir yəqin. Bu təhrik ki var, yaman köpək oğlu şeydir. Sən də kişiyə söz qoşdun da. Dədəm neynir bu yaşda arvadı? Xuduş, Xuduş, sən hələ cavansan bala. Belə şeyləri bilməzsən. Kişiyə elə əslində arvad qocalanda lazımdır. Cavanlıqda nə vecir? Bir gün Nataşa, bir gün Maşa, gəzirsən özün üçün. Amma elə ki qocaldın, nə Nataşa, nə də Maşa. Allah imkan versin adamın öz arvadına. Fərzəli qaqa, daha keçdi, mən gedim evə. Həm kişi ilə görüşüm, həm də cəmaatla. Tıp, mene понял, da ya опоздаю. Görüşər yallah qoysa. Yaxşı yox. Mən də gedim bir idarənin qabağına baş çəkim, görüm nə xəbər var orada. Bilmək olmaz bu dünyanın işlərini. Gedim bir Ziyadxan kişiyə də baş çəkim. Bəlkə ölüb elədir. Qabaq yer birinci reis olsun. Biletlər qurtarıb, nə birinci reys, nə ikinci reys. Bugünə də, sabaha da biletlərimiz qurtarıb. Gədəbəy, Qazax, Akstapa, Tovuz, Qırmızı Körpü, Tiflis birinci reis olsun. Ay xala, deyirəm ki, biletlər qurtarıb. Bugünə də, sabaha da biletlərimiz yoxdur. Özü də pəncərənin qabağından. Xahiş edirəm, çəkilin. İşimiz, gücümüz var. Gözünü aç, mənə yaxşı bax ha. Niyə əsəbləşirsən, ay xala? Deyirəm, biletlər qurtarıb. Xala, yox bir nənə. Anam namaz üstədir ki, dədəmin vəziyyəti vəziyyət deyil. Yoxsa spravkanı çıxarıb soxardım gözümə. Bacı, hara getmək istədiyinizi təsadüfən eşitdim. Əvvəla bacı deyənin çoxdur. İkincisi sənə nə var hara gedirəm? Əsəbləşmək sizə heç yaraşmır qəşəng qız. Mən xalturçukam, təsadüfən siz tərəfə gedirəm. Özdə yağlı bir klientim var. Yolun haqqını necə lazımdır ödəyib, sən də nə verirsən verərsən. Hoş gelmişsin ay Məmiş dayı. Aleykümselam. Necəsən mənim bala? Nə var, nə yox? Sağ ol, ya Allah ya. Gəl, gəl keç içəri. Ay, mən nə deyəm sən? Gəl içəri. Biz sənin dədənlə uzun illərin dostuyuq. Məmiş dayı narahat olma, dədəm sağ salamatdır. Biraz xəstələnib səni görmək istəyir. Şər deməsən, xeyir gəlməz. Hər halda biz işimizi möhkəm tutmalıyıq. Məmiş dayı, mən həyətdə gözləyərəm. Bu işıqlar ki var, tez-tez söndürürlər. Olursan kör kimi. Hətta bir-iki dəfə ayağım büdrüyüb ölünün qucağına yıxılmışam. Dirilərlə zarafat eləmək olar, amma ölülərlə zarafat eləmək olmaz. Bilirəm ki, bu adamlarda böyük kiçiyə hörmət qalmayır. Bir-iki dəfə istiyot töküblər avtobuya. Tüstüsü təpəmdən çıxır. Etibarlısı öz avtobamdır. Bu siqaret ki var ya, adamı düşmən qapısına aparar. Özü də iş başında siqaretin qurtarar. Borca siqaret istəyəsən. Bir də görürsən ki, dürtdülər siqaretə, bilirsən də nəyi. Özdə köpək uşağı elə bil əllərində hazırdır. Sonra da deyirlər ki, mollanın qanında narkotik tapılır. Dədən yaxşı kişidir. Mən sənin dədənin xətrini o qədər istəyirəm ki, indi istəməyim. 3 cümə axşamını qoyub gedirəm sizə. Bir də ki, bu kəndlərdə mollalıq eləmək, kaskadörlük eləməkdən də çətindir. Ya Allah'ın adı. Arvad, uşağa de maşını götürsün. Heh, işe bak. Özüme sigaret su alırdım, bir de bakıram xalam kızı. İndi də ki, avtobusa bilet tapmaq müşkül məsələdir. Michael qardaş, yəqin etiraz eləməzsiniz xalam qızı bizlə bərabər rayona getsin, hə? Estağfurullah abi, ne problem olur ki? Hadi tanış olalım, Michael. Məryəm, Ziyadxan qızı. Əvvəl deyirdim bu ingilisdir. Ha, İngilis də özü də xalisindən. Hə, sadəcə olaraq Michael türk dilini yaxşı bilir. Özü də müsəlmançılığı qəbul eləyib. Necə lazımdır. Hə, 2 il Şəkidə o sülh korpusunun tərkibində həkim işləyib. İndi də biz tərəfə gedir. Bizdə işləyəcək. Bizə kömək eləmək istəyirlər. Ты смотри, что я какой сын родился, məni anam doğub 8 il Rostovdan Kamçatkaya kimi bütün Rusiyanı qarış-qarış gəzmişəm. Rayon stansiyasında düşəndə cibimdə 20 kopek была, onu da verdim avtobusa, пришел села. Молодец. Cibində 20 qəpiklə kəndə qayıdır. Oğlandakı raşota bax. Halal olsun. Halal olsun o anayın sağ verdiyi süd bala. Bayaqdan sənin söhbətlərinə qulaq asıram. Ürəyim dağa dönür. Deyirəm kaş anan Gülsüm sağ olaydı. Sənin bu şanlı şöhrətli gününü görəydi ay bala. Xudur, bala deyirəm bayaqdan sənin o söhbətlərinə qulaq asıram. Söhbətini yarımçıq qoyub gedib orada aynı oyunumu da sata bilmədim. Nə olacaqdı? Oradan ikicə stəkan ləpədən götür tök ciba, hərdən bir at ağzına məşğuliyyət elə dana. Canın haqqı, böyünləri mağazadan 2 dənə çörəyin isi almışam. Yoxsa o nə şeydi, geç onun pulunu almazdım səndən. Ay arvad, kişi bayaqdan ağzında qızıl xırdalayır ki, axırıncı 20 qəpiyini avtobusa verib gəlib. Bənə yaxşı gəlib. Bəsli xala, bırakma bir-iki stəkan ləpə verərsən. Pullu olanda özüm verəcəyəm. Xuduş bala, baxıram ki, sənin sıfatında çox şey yazılıb. Amma mən durum, sən öləsən, alnında pul sözü yazılmayıb. Geri gedə. Çox vətən deyirdin, Xuduş. Bu da sənə vətən. Bu da bəstə arvadın vətəndaş mövqeyi. Тебе-то надо. Variant ne bala? Xuduş. Ziriş saxla. Saxla ay Ziriş. Saxla mənə həyəcanlanmaq olmaz Ziriş. Saxla dedim sana. Kənd yenə inkişafdan geri qalır. Həyəcanlanmaq adrenalindir Məmiş dayı. Adrenalin sənin dadana lazımdır. Saxla deyirəm sənə. Abala. Dədənlə bir batman çörək kəsmişik. İmkan ver mənzil başına sağ-salamat gedib çatıb da. Al bunu. Bismillahirrahmanirrahim. Denən uşaqları oradan bir çayın iki ay düzəltsinlər. Bəlkə ürəyimizin yanğısı kəsə. Ay uşaq, bir çayın iki ay gətir. İçək sonrasına baxarıq. Hanımefendi neden her şeye bu kadar kızıyor? Bu nə danışır ə? Kızmış kimə deyir? Saxla görün maşını. Meryem Hanım, Michael müəllim sadece olarak niye bu kadar əsəbisiniz demək istəyir. Evet. Deyirəm axı, bu qədər də qanmazlıq edənə oxşamır. Amma baxma da, qız uşağına belə söz. Bəli. Hanımefendi hala bekar mı? Doğru mu anladım? Evet. Allah Allah, bu nasıl olur? Sizin gibi güzel bir hanım bunca zaman bekar kalsın. Sizin Azeri erkekler gözleri kapalı mı geziyorlar? Elə mi? Gerçekten mi öyle düşünürsünüz? Evet, itiraf ediyorum ki siz benim hayatımda gördüğüm en güzel, en samimi kadınsınız. Elə mi? Buranı yenə də Cəfərqulu işlədir. Bəli. Ha, onun yaxşı kababı olardı. Aydındır. Sənətkar, de bir kilo kabab qoysunlar. Deyirəm, onsuz da bizə evdə yemək verən olmayacaq. Dayanmışkən bir tikə çörək deyək. Etiraz eləmirsən ki? Nəyə etiraz eləyəcəyəm mənim balam? Quran ayəsi kimi söz danışırsan. Allah özü kömək olar, yatqan kişi inşallah. Amin. Dədə, biraz göz molla Məmişi gətirirəm. Boğazımda qaldı, su içmənim bala. Həyəcanlandı. Məmiş dayı, üzüm ayağının altına, özü istəyirəm, bəlkə 100 qram gətirsinlər. Elə belə deyirəm, dərman kimi getmir. Əstağfurullah. Sənin dədən Ziyadxan ki, ölən deyil. Ara yerdə mənim abrım hayam gedəcək. Tamahına təp desəydi, sən də olardın Molla Məmiş. Məmiş dayı, sən bizim ağsaqqalımızsan. Kənddə elə bir adam tapılmaz ki, Molla Məmişin xətrini istəməsin. Zirişin Molla Məmiş olmasına hələ 100 il var. Olar. Amma deyinən ki, mineralni botolkasını da gətirsin. Sənətkar, A bala, Cəfərqulunun həmişə yaxşı tutovkası olardı. Hə, tutovka minerallı butulkada. Məmiş dayı, sənə bir dənə də söz demək istəyirəm. Amma utanıram. Hə, səninki utanmaqdan keçib. De gəlsin. Sən oxuduğun bu kitab mənlə bir 50 qram yoldaşlıq elə. Hə, elə yerə and verirsən ki, keçən yeri yoxdur. Hə, süz. Bu başqa məsələ. Hə, bir politikan olsun. Ay cavanlar, cavanlar. Hə, qıraqdan baxan deyər ki, araq zad içirik. Hə, camaatın dilindən qurtarmaq olmaz. Bu camaat ki var, hə, qarışqadan fil düzəldir, mənim balam. Bu xalqın söz söhbəti bizi yıxacaq, mən ölüm. Ay, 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 öldüm acından bu zalim qızı harda qaldı, yarımçı qaldı, ölürəm acından. Nuruş, a Nuruş, ömrüm gülüm, acından öldün eləmi? Bu toyuqdan yet dizlərinə qüvvət gəlsin. Gecə mənə lazım olacaqsan. Az. Məni sabahdan bəri acından öldürmək mi istəyirsən? Məni bu quyuda diri-diri bastırıb dincələcəksən. 4-də 15 dəqiqə qalıb. Bu vaxta qədər də kişi də ac qalarmı? Mən ağarım, Anuş. Düz bir saatdır bu boyda kətdə bir kişi tapa bilmirəm ama toyuğun başını kəsə. Ay Nuruş, sən gedəli küçələrdə suyu sovrulmuş dərmana dönür. Eləmi? Hə başın haqqı. Ona görə mi qədrimi bilirsən, hə? Ona görə mi sabahdan bəri məni burada acından öldürmək istəyirsən? Ay, mən sənin ölümünü istəsəydim ha, heç bir gecənin içində bu kartuşka quyusuna bu bohdana saray eləyərdim. Yaxşı, de görüm kənddə ayrı nə var, nə yox. Nuruş, bə heç demirsən bizim axırımız necə olacaq? Az şükür Allaha, axırımıza nə olub ki? Bütün kət mənim qarnım şişməsindən danışır. Hamı da elə bilir ki, ha vaxtı sən burada yoxsan. Bə bunun qadını nə qoyacam? Deyəsən axırıncı dəfə ikimiz də eşşəklik eləmişik. Eyb yox, ərin bir şey fikirləşib, çıxış yolu tapacam. Bu gün də qonşumuz Zəhra mənə deyir ki, ağzın əyə-əyə. Ha vaxtı ərin də burada yoxdur. Və xeyr ola qarnın şişib. Nə demək istəyir o ərdən yanıq Zəhra? Demək istəyir ki, indi bizim hində başqa xoruz banlayır? Yox! Mən daha bu qeyrətsiz yer üzə bilmərəm. Səngərdən çıxmağın tam zamanıdır. Babam Babək yaxşı deyib. 40 il səngərdə gizli-gizli yaşamaqdansa, bircə gün azadlıqda yaşamaq daha yaxşıdır. Ay, sakit gələn var. Heç kim yoxdur. Amma hər kimdirsə, şpiyona oxşuyur. Dala durayım. Hə, hər kimsə şpiyona nətər oxşaya bilər? Az. Başına dönüm, düz deyirsən. Sən deyirsənsə, deməli şpiyondur. Deməli bizim sərhədi keçən olub. Hələ bir dala qudur, qoymara. Həyatım. Mən səninlə qürur duyuram. Gecə gələcəm. Əməliyyata hazır ol. Az. Həmişə hazıram. Stalingrad uyğunda qızğın döyüşlər gedir. Düşmən üstümüzə sey kimi gəlir. Gördüm, nemeslər bizə güc gəlir. Keçdim pulemyotun arxasına. Deməli, mən tı-tı-tı-tı qıyıyam, onlar gəlir. Mən tı-tı-tı-tı qıyıyam, onlar gəlir. Amı Saday, de görüm onun axırı necə oldu, axırı? Axırı yaxşı qurtardı. Elə o döyüşdən sonra nemeslərin beyi qıyıydı. Salam ay Musa dayı. Ay aleyküm salam, xuduş bala. Salam aleyküm, xoş gəldin. Evə sata bildin mi? Dədoyu gördün? Yox, hələ evə çatmamışam. Səndən bir söz soruşum ay Musa dayı. Sən ki müharibədə bu qədər düşmən qırmısan. O qır ha qırda bilmirsən nə qədər nemes öldürübsən. Hə, köpək olur. Mən onu mesela qıyıydım, yoxsa saydım? Pay atdı ondan. Ax, sən ki bu düşman qabağını almışdın, qabağını saxlayırdın. Və o səngərdəki əsgərlər vardı, onlar boş bekar orada dayanana kimi. Niyə çıxıb sən qırdıqlarını saymırdılar? Hə, köpək olur. Hə, sən mənlə məzəniysən? Məmişdə, sən özün ağıllı oxumuş, müdrik bir kişisən. Mən bu barədə çoxlu düşünsəm də, dəqiq bir nəticəyə gələ bilməmişəm. Amma bir neçə versiyam var. İnşallah yaxşı işlər haqqında fikirləşərsən mənim balam. Əlbəttə Məmişdə, sənin adın mənası nədir? Bu adda adama rast gəlməmişəm, soruşam ki... Mənim balam. Bəli. Mənim rəhmətli babamın adı Məmiş idi. Bəli. Özü də bizim kəndin çox savadlı mollası idi. İndi onun adını da, onun yolunu da mən davam elətdirirəm mənim balam. Mən bu barədə səninlə qətiyyən razılaşa bilmərəm. Sənin babun adının mənası nədir? Bilmirsən, amma mən bilirəm. Məmiş sözünün iki mənası vardır. Birincisi məmiş, mamont. Mamont nədir? Mamont nəsli kəsilmiş heyvan adıdır. Ha, axmağın bir axmaq. Heyvan sən özünsən. Əsəbləşmək lazım deyil Məmiş dayı. Həqiqət nə qədər acı olsa, onu olduğu kimi qəbul etmək lazımdır. Bir də ki, adamın başının üstündə Allah var. Mamont o qədər də zərərli heyvan deyil. Aa, dedim ki, heyvan sən özünsən. Axmağın biri axmaq. Əsəbləşmək lazım deyil. Onun elədiyi qələtə bax. Ha, əgər mən sənin rəhmətli dədənlə haqqı salamımız olmasaydı, mən sənə yedirdərdim bu söhbəti. Konfet kimi. Xala qızı, daha nə var nə yox? Xalam nətərdir? Atanız neynir? Bu acı xəbəri sizə demək istəməzdim. Məcburən deyirəm ki, xalanız, yəni anam, 5 il qabaq rəhmətə gedib. Vay atondan, nə tər xəbərim oluyub sən Allah? Dədəmin də vəziyyəti çox ağırdır. Kəndə ona baş çəkməkdir. Nasıl yani? Dedeniz hasta mı ya? O zaman hemen size geliyoruz. Dedenizin sağlık durumuyla bizzat kendim ilgilenirim. Ne danışırsınız? Size eziyet olar. Estağfurullah Meryem Hanım. Hiç eziyet mi olur? Sizin gibi güzel bir hanımefendi için dünyanın bir ucuna gitmek olur ya. Michael Jackson. Deyirəm səni xəstəxananın yanında düşürdüm, lazım olsa axtarıb tapalım. Şimşək, şimşək, mən qartalam, mən qartalam. Pajar, pajar. Bu kişi divarı daşı yandırmasa dincəlməyəcək. Hadisə yerinə gəl. Gəlirəm də, nə var? Tez ol. Priyom. Heç bilmirəm dədəmlə bu dünyada görüşəcəyik, yoxsa o dünyada. Meryem Hanım, rica ederim. Kendinizi üzmeyin. Şoferlik deyə hər şeyi peysərə verməyəcək ya. Michael müəllim, bir maşınla düş görün. Duman Bey, ben kötü bir iş mi yaptım? Hə, bundan da kötü iş olar. Gözümün qabağında xalam qızına girişirsən. Girişirse ne demek? Yəni ona eşq elan eləyirsən. Duman Bey, siz beni burada öldürseniz de ben size bunu söylemeliyim ki sizin halanız kızı benim kalbimi çaldı. Bu nə danışır? Çaldı nədir? Duman Bey, sizin güzel bir atalar sözünüz var. Gönül seven yüksek olar. Olmaz ay kişi, olmaz. Çünki o mənim göbək kəstimdir. Yəni deyiklimdir. Göbək kəstim nə? Yəni biz hələ cocuqkən, təzə doğularkən bizim ikimizi bir-birimizə nişanlayıblar. Qandın? Mən başa düşə bilmirəm, biz başında gedirik ya arabada gedirik. Bunun getdiyi elə budur. Allahım bu nasıl olur? Olur. Ay kişi. Özü də bal kimi olur. Ay kişi. Ay, sən adı da bilməm. Sənin adın nədir? Duman. Allah sənə bu adı qoyanı dədəsinə rəhmət eləsin. Sağ ol. Ay, bu ağıl ki səndə var ha. Sən ağlın çox dumanlı görsənir. Ay, nə salmısan bu gedəni çənənin altına? Pulunu qabaqcadan almısan, almısan. Üstəlik məndən 3 il alıbsan, almısan. Ay, nə salmısan bizi bu çöllərin düzünə? Məryəm Ağa deyir, sür dəriyə, sür də. Şimdi sizin bu halanız kızı göbək kestiniz değil mi ya? Nə xala oğlu, nə göbək kəsdim. Mənim göbək kəstim var isə tay bu vaxta qədər niyə evdə qalırdım? Elə ərə gedərdim də. Bərkəm də elə deyəsən 5 uşağımız var. Mən hazır. Hə, mən piyada getsəydim, kəndimizə çoxdan çatmışdım. Deyəsən tutovkanın dozası çox olub, millətin göz ayağının altını görmür. Hə, sən də bu maşını bəyənmədin. O Mercedesdən 5-in versələr, bu maşını dəyişmərəm. Məryəm xanım, ilk dəfə sizi görən kimi hiss elədim, ürəyim tup-tup eləyir. Məryəm xanım, sizə yalvarıram. Mənim saf eşqimi yadların ayaqları altına atmayın. Yalvarıram sizə. Bu məni görəndə ürəyi tıp-tıp eləyir. Ay, bəs onda niyə mən maşına minməmiş 3 Şirvan pulumu aldın? Məryəm xanım, heyecandan valla başımı itirmişdim. Heç bilmirəm necə oldu. Şimdi siz nişanlı değil misiniz? Ay, yok, Allah'ım ben nasıl mutluyum. Nə? Məryəm iki kişi ilə? Hə, saxla, piyada gedəcəm. Saxla! Ay, yaman! Qubernatorun özü diz çökdü qabağımda. Dedi, ya praşu tübə xuduş, qızımın könlü səni tutub. Gəl onu al, şəhəri 50-50-yə işlədək. Amma vətənin yolunu unut. Söhbətə bax ha. Dedim, yox. Qızın da olardı 19-20 yaşı. Molletkada birinci gecədən sonra qız mənə qayıtdı ki, xuduş, son 30 ildə Qafqazdan səni kimi qaryaçı krov kişi nə gəlib, nə də mən rast gəlmişəm. Dedi, atam, anam sənə qurban. Gəl, qal, məni xoşbəxt elə, mənə murad ver. Hə. Dedim, qızıl da olsa bülbülə, zindandı qəfəs. Bu məni поняли, да? Yəni, narod хорошо, vətən хорошо. Я поехал, keçdim sağ. Hadi verin ben kime giderim. Ben götürelim, ben götürürüm. Şimdi siz bunu götürün. Tamam. Hadi gidelim. Gidelim. Yaxşı yox. Goodbye. Məryəm xanım. Zehirmar kör Məryəm xanım. Michael müəllim. Benim dolandırdığı yalancı birisiyle konuşacak sözüm yok. Hadi gidelim. Bye bye. Hə, Duman, niyə sən razı olacaqsan ki, millətin qızı yadilliyə getsin? Hə, belə kişilik olar. Ay dədə, bəbər qoyub hara gedirsən ay dədə? Bəbəri kimə tapşırırsan? Qorxulu bir şey yoxdur qızım. Yəqin Gülnü Sarvat qorxub deyə sizə xəbər göndərib. Bir balaca özümü pis hiss eləyirdim. O da keçib gedər. Bu cavan oğlan kimdir belə qızım? Hə, bu Michael'dır. Amerikadan gəlib, dədə, Amerikadan. Bizim rayonda həkim işləyəcək. Yolu da bir yerdə gəlmiş. Sən xəstə olduğu biləndə öz istədi səni yoxlasın. Dedeciğim, elinizi öpebilir miyim? Michael. Deyirsən bu ingilisdir. Hə. Vicdanım yol vermədi belə ağır gündə sizi tək qoyum. Qanacağına bərəkəllah. Bəs bu iplə məni hardan tapısan? Heç özüm də bilmirəm bu kimdir, bizdən nə istəyir. Siz şofer tayfası niyə bu qədər həyasız sırtıq olursunuz? Xala qızı. A bala, elə demə. Qonaq Allah qonağıdır. Allaha da qurban olum, qonağına da. A Məryəm, yoldan gəlibsiz. Gedək surfa açım, Allah verəndən yeyin, için, sonra danışarıq. Dur get qızım, get. Get. Hə. Ben şimdi geliyorum. Dedeciğim, yüreğinizden şikayetiniz olur mu ya? Rəhmətlik arvadın sağlığında ürəyimdən heç şikayətim olmayıb. Amma 7-8 il bundan qabaq qaraciyərimdə böyük bir problemim vardı. Bu problemi də bizim bir doktor Talib var. O yaratmışdı. Tamam. Zalimin oğlu az qala məni o dünyalıq eləmişdi. Tutuquşu kimi bir söz əzbərləyib. 100 qram araq, bir baş sarımsaq. Nasıl yani? Zarafat değil, 8 лет. Rostov'dan Kamçatka'ya kimi gezmiş çalabeka. Ah olur. O 8 ili bize kim qaytaracaq ay qardaş? Vallahi qaytaracaqlar, qaytaracaqlar. Sonra dedi ki, futboldan danışırdım, elə mi? Yox, dedin ki, qubernator düşmüş sənin dizinə. Sən Allah, qubernator mənim dizimə düşmüşdü. Ha, özü danışmadın bu ya. Hə, mən də. Ha, dedi ki, умоляю тебе, худуш, мой девушка любит тебя. Ты понял, да, меня? Qurban olaram sana. Gör nesildi görüşmür. Ha, bir dənə sağlıq dilə, dana qurban olum sana. Bir dənə yaxşı sağlıq dilə. Deyir, qızıl da olsa bülbülə, zindandır qəfəs. Всё, ты понял, да, меня? Ha. Məndəki Raşoda bax, ha. Vay! Ay, mən kimi görürəm ha? Ha, sənə qurban olum, ay doktor, gəl. Kim də? Gəl, ay doktor, gəl. Ay, Talib doktordur da, Talib doktor. Ay, ay. Salam Talib doktor. Mənəm, xuduşam, xuduş. Doktor. Yavaş. Gəl. Gəl doktor, ay doktor. Ay səni xoş görmüşük. Gəl ay doktor. Elə bir 8 il qocalıbsan. Ələş ay doktor. Deyəsən mən yaxşı vaxtında gəlib çıxmışam. Ha. Gəlsin. Gör nə vaxtı görüşmürük. Quduşdu da. Neçə gündür dağda heyvanların yanındayam. Qızdırma. Heyvanlara göz verib işıq vermir. Elə evə gəldiyimin dedim. Arvad qapıdan içəri buraxmadı ki, Ziyad xanım vəziyyəti yaxşı deyil. Ha, yaxşı gördü. İndi Allaha şükür yaxşıdır. İndi həkim də gəlib baxsın görək nə var nə yox. Özü də deyirlər çox savadlı həkim oxşuyur. Nə? Başqa həkim gətirirsiniz? Mənim monopoliyama? Belə denən. Deməli siz də məni bəyənmirsiniz? Həmişə yarayırdım, indi yaramıram, eləmi? Bu da mənim sağ olumdur. Mənim başımın üstündə başqa həkim gətirmək, mən bunu heç atama da bağışlamam. Ay doktor, ay qurban olum sənə, ay doktor. Əşi Allah eləməsin, biz sənə qarşı hörmətsizlik eləyək, ay doktor. Ay qurban olum, nə həkim, kim həkim çağırır? Həkim çağıran atası da lənət. Ha. Prosta yoldan keçən qonaqdır. Ha. Girifdir, kişi ilə tanış olsun. Əşi, götür. Dinən sən öl. Belə sən öl. Deyirəm axı, siz belə eşşəklik eləməzsiniz. Ay qız, xeyir ola, yaman kökəlmisən ha, ehtiyatlı ol. Nədən az? Küçədə pıça-pıç gəzir. Nə demək istəyirsən az? Küçənin danışmağa ayrı sözü, söhbəti yoxdurmu? Nə bilim vallah. Hər halda ərsiz qadının Kimdir az ərsiz qadın? Mənim ərimə nə gəlib? Maşallah, spa kimidir. Yox, Yəni xeyli vaxtı Nuruş qardaş yoxdur burada. Az saxla. Yoxsa Nuruşun yoxluğun dərdini sən də çəkirsən, ay? Bura bax az. Ağlınız özünüzə getməsin. Bizim hində özgə xoruz banlamaz. Belə banlayacaqsa, elə öz xoruzumuz banlayacaq. Bir də az bəlkə elə Nuruş arada bir iki dəfə gecə gəlib gedib yanıma. İndi mən küçəyə hesabat verməliyəm, ay? Dedeciğim, derinden nefes alın. Şimdi ben diyen zaman bırakarsın. Bırakın. Güzel, güzel. Michael. Evet dedeciğim. Başına dönüm, sən bizim dili hardan bilirsən belə? Dedeciğim, ben daha çocukken Türk fatihleri hakkında çok okudum. Ben Türk tarihini, Türk kültürünü çok seviyorum. Ondan dolayı bu dili, bu tarihi öğrenmek kendime borç bildim ya. Michael, sen hem de Müslümansan, başına dönüm. Evet, ben Müslümanım. Namaz kılıyorum, oruç tutuyorum. Mən bədbəxt. Bu qoca vaxtımda kəndə Molla Məmişin dalıncan adam göndərmişəm ki, gəlib ma kəlmə-i şəhadətimi öyrətsin. Nasıl yani? Dedeciğim, şimdiye kadar siz kelime-i şehadetinizi bilmiyor musunuz? Ben size hemen öğretirim. Sən kəlmə-i şəhadətini də bilirsən. Kelime-i şehadeti bilmeyen Müslüman mı olur? Hə, bizim Molla Məmiş deyir ki, Evet. müsəlman olmaq üçün sami qılavni sünnət. Allah Allah. Kalbinizde sorunlar var. Bugün ciddi durum olmasa, tedavisi zamanında başlamasa çok ciddi sorunlar olabilir. Sinir sisteminiz de iyi değil. Şöyle söyleyelim, depresyondasınız. Yəni nə ay başım? Yani sizin sorunlarınızın esas cevabı yalnızlık. Allah Taala'nın da qəribə işləri var. Ay Allah. Gülsümü aparırdınsa bir 10-15 il bundan qabaq aparaydın. Mən də öz işimi biləydim da, gedib bir başqasını gətirəydim. Yox, əgər saxlamışdınsa, heç olmasa 5-6 il ömür verəydim. İndi bu yaşlı vaxtımda bilmirəm nə eləyim. Ölüm, yoxsa qalım. Anamdan sonra 3-4 il tək qalanmadım. Depressiya düşdüm. Bə mənim canım can deyil, ay dədə. Mən bəxti qarə elə anadan olandan depressiyadayım. Gör heç mənim səsim çıxır, çıxır. Bana elə gelir ki dedeciğim, ben bütün soruların cevabını biliyorum. Komşumuz Gülnüse teyze evli mi? Bekar mı? Onun da əri 10 il bundan qabaq rəhmətə gedib. Bir qızı var, Bakıda yaşayır. Elə Gülnüsə də mənim kimi öz damının altında tək yaşayır. Allah onun atasına rəhmət eləsin. O olmasa mən çoxdan ölmüşdüm bala. Bəs neden siz bir damın altında yaşamıyorsunuz? Sizin bir filmde söylendiği gibi. Sen dul, o dul. Sizin helalinizle Meryem Hanım kabul etse biz de yakında nişan yapacağız. Hə? Mikael. Michael. Oy! Elə bil heç neçə gündür yataqda lal dinməz yatan bu kişi deyir. Day denə sənin dərdin elə bu uşaqlarmış da. Mən də elə yaxşı eləyib hamısına xəbər eləmişəm. Hələ Faxoş da, Nuruş da gəlib həyətdə süfrənin başındadılar. Deyim gəlsinlərmi? De gəlsinlər. Onlara deyiləs sözüm var. Ya. Elə sağa da. Of, yandım. Həkim, ay həkim. Bəli. Mənim bu həyatımın mənası çox əzilməyib ki. Siz həyəcanlanmayın. Molla Məmiş sağ-salamatdır. Narahat olmayın. Özünü çox yaxşı hiss edir. Onun ayağı iki yerdən qırılıb, əl barmağı üç yerdən sınıb. Molla Məmişi yox, mən maşınımı soruşuram. Çox əzilməyib ki. Ona bir şey olsa, mən bir gün də yaşamaram. Raşotunuzu götürün. Şükür özünüz sağ-salamatsınız. Adam da maşına görə ölürəm deyər. Uşaqlarınız sağ olsun, özünüz sağ olun. Amin, amin. Ay. Allah səni də saxlasın, uşaqlarımı da. Amma maşınımı salamat istəyirəm. Ay yandım. Ay ana yandım. Bu ne beladır mən düşdüm. Məmuş dayı, deyəsən o tərəflərdə möhkəm istidir, hə? Ziyadxan kişiyə oğlun olub deyən var ha. Ay Ziriş, sənin muştuluğunu verən var ha. Onun qışları qırılaydı. Yox, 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 yox. Onun dili quruyaydı ilahidən. Ah. Məmuş dayı, sən çox oxumuş adamsan, yaxşı bilərsən. O cənnətə gedən yol iki dağın arasından keçir, hə? Ah, ah, naxələf övlad. Heç fikirləşmir ki, can üstə dədə qoyub gəlib. Ah! Deyirsən bu dünyada da olmasa o dünyada görüşəcək, ha? Bu gedişlə çətin. Ziyadxan kişi kimi halal adamın yanına sənin kimi fırıldaqçını buraxmazlar. Ziyadxan kişi cənnəti qoyub sənin kimi alçağın yanına gəlməz. O dünyada dədənlə görüşməkdən əlini üz. Neyse, sizə əsəbləşmək olmaz. Eləmi? Deyirsən heç cürə mümkün yoxdur. Neynək, həkim, onda biz getməliyik. Yox, yox dedim. Olmaz sizə tərpənmək. Bir də ki, sərxoş vəziyyətdə qəza törətdiyiniz üçün sabah polis gəlib izahat alacaq. Həkim! Ay! Polis nədir? Nə danışırsınız? Molla ilə polisin nə alış-verişi ola bilər axı? Bir də ki, sərxoş deyəndə siz kimi nəzərdə tutursunuz, hə? Heyf, heyf zənnim məni aldatıb. Həkim, sağ mənim canım qurban. Dədəm can üstü olmasaydı, itin balası idi səni burada qoyub getsəydim. Rayon polisləri yox idi. Daxili qoşunların əskərləri də məni buradan çıxaranmazdı. Dədəmin son arzusunu yerinə yetirməkdən ötürü Molla Məmşi ona çatdırmalıyam. Dedim, axı olmaz. Neynirsiniz? Axı ixtiyarım çatmır. Bir də ki, polis gələr, izahatınızı verərsiniz. Baş həkim məsləhət görsə buraxacaq. İndi isə icazə verin, iynənizi vurun. Sən nə versən? Nə vursun? Ah! Qəbulumdur. Maşallah. Gözümə yaxşı görünürsən. Dediklərimi də yəqin eləyirsən. Hı? Burnuma sarımsaq iyi gəlmir. Ay, nə demsən, onu da eləmişəm. 100 qram araq, bir başda sarımsaq. İnkişaf göz qabağındadır. İndi gözünü yaxşı hiss eləyirsən, onda dərmanın dozasını biraz da artır. 200 qram araq, 2 baş sarımsaq. Amma dediyim kimi, səhər o başdan mütləq ac qarnı olmalıdır. Ay kişi, sən nə danışırsan? Heç tülkü tayadan düşməmiş, adam da sarımsaqla araq içər. Vallah sənin bu əndirəbadi müalicələrin kəndin axırına çıxacaq. Sən arvadsan, belə şeylər bilməzsən. Mən demirəm ki, alkaşlıq eləsin. Hərdən bir xəstələnəndə, köln istəyəndə dərman kimi olar. Vallah, daha mənim sağ sözüm yoxdur. Efendim, siz ne doktorusunuz? Canım sənə desin, hər üzr istəsən. Bu kənddə iki ayaqlı, dörd ayaqlı məxluqatın hamısı mənim potensial xəstələrimdir. Plus qan alıram. Plus eləyirəm. 30 ildən çoxdur ki, mən bu kəndin dəlləkliyini eləyirəm. Ziyadxanın da uşaqlarla dəlləkliyini özüm eləmişəm. Bircə Nuruş əlimdən çıxıb necə qaçmışdısa, 3 gün, 3 gecə bütün kənd onu axtardılar, tapa bilmədim. Axırda aclığa dözə bilməyib, özü çıxdı ortalığa. Michael, Talib doktor baytarlıq texnikum qurtarsa da, elə dediyi kimi də var. Ha, pisdən, yaxşıdan kəndimizin bütün işinə yarayır. Efendim, siz hayvan hekimi ola ola nasıl insanları iyileştirirsiniz? Allah Allah. İyileştirirsiniz? Dil Dilsiz ağızsız heyvanları sağaldandan sonra dil ağız olan insanı sağaltmağa ne var? Öyle bu yakında. Günlüsü arvadın inəyi xəstələnmişdi. Yalan demirəm ki, Gülsə bacı. Elədir, elədir. Demək ki, inəyin qarnı ağrıyır. Köpü var. Baxdım ki, həqiqətən köpü var. Üç qabırğasını sayıp, dördüncü qabırğanın arasında şişi soxdum. Köpü çıxdı. Elə mi Gülsə bacı? Elədir, elədir. İndi inəkdən qoyundan fərqli olaraq Ziyadxan kişi bilir ki, dərdin nədir, harası ağrıyır. Xəstə də dərdini biləndən sonra ona çar eləməyə nə var? Ay canım, aşıq kimi özü az sərflə. Uşaqlar yoldan gəliblər, yorulublar. Yox Gülnüsə bacı, elə deyil. Sonra deməsinlər ki, kənddəkilər qalıb qandırmırlar. Bunun yaşı qədər mənim stajım var. Mənim monopoliyama girdiyi bəs deyil, hələ uşaq-uşaq məni sorğu-sual da çəkir. Mənim sənətimi şübhə altına almaq. Ay doktor, ay doktor. Michael bizim kəndə birinci dəfədir gəlib. Bizim millətdən deyil, başqa millətdən, İngilisdir. Rəhmətliyin oğlu bunu bayaqdan dedi, hə? Ay səni xoş gəlibsən. Xoş gəlibsən, səfa gətiribsən. Bəs biz bayaqdan bununla hansı dildə danışırdıq? Mən onların dilində danışırdım, yoxsa... Yox əşi, Talib doktor, sən bayaqdan onların dilində danışırsan. Tərtəmiz ingiliscə. Michael bizim dili öz ana dilindən yaxşı bilir, hə? Öz də əsl müsəlmandır. Malades. Malades. Thank you very much. Thank you, thank you. Barakallah. Thank you. Əgər sənə lazımdırsa, dayın qulluğunda hazırdır. Anlamadım. Nə diş bilsin, nə dodaq. Bak, bak. Selamünaleyküm. Hoş gelmişsiniz, sefa getirmişsiniz. Hə, yaxşı ki, evimizin yolunu azmamışsınız. Maşallah. Tüh, tüh. Yekə kişi olmusunuz, hə? Şükür ki, sən də yaxşısan. Yuxumu elə qarışdırmışdım ki. Sən də evdə tək qalırsan da, dedim iraq-iraq. Birdən bir şey olar. Kənddə bir abır olarıq. Deməli qorxursunuz da, qorxursunuz ki, tək qalaram evin altında, ölərəm, siz də biabır olarsınız, hə? Ay bir xoş gündə, bir şad gündə gələ bilməzsiniz. Gərək elə yıxılam öləm, sonra gələsiniz, elədir. Heç olmasa bu ananızın doğum günü, ölüm günü, qara bayramında gələydiniz la. Dədə mən Rusiyada səni fikirləşməkdən pul da qazanmamışam. Bütün fikrim sənin pastelikdə qalıb. Neysə. Ta sizə mən nə deyim? Yenə şeytanın qıçını sındırıb gəlmisiniz. Çox sağ olun. Bəs Zirişan nəsə gözümə dəymir. Ziriş? Qardaşınızdır da bala. Hə. Arvad rəhmətə gedəndən sonra dedim ki, mən də ölərəm. Amma Allah Taala gördüyünüz kimi məni öldürmədi. Mənim üçün bu yaşımda paltar yumaq, çörək pişirmək, başa düşürsünüz, Gülnisə arvad, düzdür, qonşu kimi mənə həmişə həyan olubdur. Amma vallah çətindir. Dədə, sabah gedib sana bir yaxşı paltar yuyan maşın alaram. Bax, özü yuyur, ütülüyür, qurudur. 5 arvadın işini görür. Sən nə soruşan oldu ki, mənə paltar yuyan maşın alır? Soruşdum. Sən bu dünyaya eşşək gəlmisən, eşşək də gedəsən, ha bala. Paltar yuyan maşın lazım olsa gedib özümə alaram da, mənim puluma nə olubdur? Mənə paltar yuyan maşın yox, Sözün əsl mənası. Mənə arvad lazımdır. Nə? Kimdən? Bura danışır. Malades Ziyadxan. Bax, müalicə buna deyərlər. Əgər evlənmə fikrin qətidirsə, onda araqla sarımsağa xaçlana belə ki, dizində taqət olsun. Nəysə. İstəyir xoşunuz gəlsin, istəyir xoşunuz gəlməsin. Bu neçə ildir düzdür, Gülnisə arvad mənə hayan olub, kömək eləyibdi. Elə bu Michael'ın, Mikail'in dediyi kimi. Bizim hərəmizin bir dam altında yaşamağımızdansa, elə ikimizin də bir dam altında yaşamaq həm Allaha xoş gələr, həm də bir-birimizə hayan olarıq. Nə deyirsən, ay Gülnisə bacı? Razısan bir damın altında yaşamağa? Heç bilmirəm nə deyim. Qonum qonşu nə deyər? Amma dayı sən deyəndən sonra... Deyirəm bu ilana zəhər verən kərtənkələ olmasa bu ilanla yola getməyə nə var ki? Mən anamdan sonra dədəmin ayrı gül qoxlamağına razı ola bilmərəm. Ay dədə, qurban olum. Sən nə danışırsan, evlənmək nədir? Özünü niyə tək hesab elirsən? Bəs biz kimik, qurban olum? Sən danışma, sən 10 ildən bir evə gəlirsən. Sən nə sırtıq adammışsan, hə? Gülünsə xala, üzr istəyirəm, sənin o rəhmətli ərin neçə ildir rəhmətə gedib? O rəhmətli 10 ildir ki, haqq dünyasına qovuşub. Mən üzr istəyirəm, 10 ildə haqq dünyasına qovuşubsa, indiyə kimi nə yaxşı ərə getmirdin? Gözləyirdin ki, anam rəhmətə getsin, atama ərə gələsən? Başından yekə qələt eləyirsən, ha? Hərkə bax, ha? Mən hər şalvar giyinəni kişi hesab eləsəydim, ildə 10 dəfə ərə gedərdim. Elə bilirsən, bu zəmanədə kişi tapmaq asandır. Все понятно, оскорблять не нужно. Efendim bir dakika. Ayıp ya. Burada rahatsız olacak bir durum yok ki. Hepinizin kendi evi, kendi hayatları var. İki ihtiyar da kendi hayatlarını kendi bildikleri gibi yaşamak istiyorlar. Çok güzel. Bırakın da yaşasınlar. Mən bilmirəm, bu kərtənkələ bizə nə verib ala bilmir. Ha, Rugliyovşik. İcazə ver öz ailə, yəni kendi söhbətlərimizi özümüz, yəni kendimiz həll edək. Ты меня понял, да? Я авторитет. Çəndim. Hə, dədəm balası. Bir dəqiqə girin, hə. Hə, səsküyə nə ehtiyac var, hə? Hə, bütün kənd bilir ki, Ziyadxan kişi ilə Gülünsə bacı bir ailəli kimi yaşayırlar. Hə, biş düşləri bir, əkin biçinləri bir, o zat bir. Hə, bir yatmaqları başqadır da. Nə kəp-kəp baxırsan mənə? Bu toşni informasiyadır. Bütün kənd bilir ki, mən 3-4 mənbədən təsdiqlənməmiş məmulatı dilimə dalmaram. Məmulatı yox, məlumatı. Əlqərəz, bugünə qədər qonşu kimi yaşayıblar, bugündən ər-arvad kimi yaşayarlar. Burada nə problem var? 5 saatda həll eləyə bilmirsiniz. Hə, Ziyadxan kişi, dədəm balası, qulaq as. Mənim də obyektim var da, onların sayı birisi azalar. Bilirsən, qadan qalım. Yaş öz sözünü deyir. Bütün kəndi nəzarətim altında saxlaya bilmirəm. Hə, hamı pambıqla ot kimi dolanır. Hə, vicdanım haqqı. Hə, belə çatdıra bilmirəm. Hə, ver əlimi. Allah mübarək eləsin. Sağ ol. Gülünsə bacı, oğullu uşaqlı olasınız. Artıq çıxışlara heç ehtiyac yoxdur. Ay kişi, biz bir söz demirik. Ay dədə, vallah kənddə kəsəkdə bihabır olarıq. Ay kişi, heç rəvadımı sənin evdə gözəl göysək qızın qalıb qarıya-qarıya, sən gedib onun üstünə analıq gətirəsən, sonra da o analıq da sənin bu qızının ayaqlarından sallıya təndirə Fatma kimi. Sonra sən o dünyada anamıza nə cavab verərsən? Sən mənim qızımdan narahat olma. Allah qoysa sabah Məryəmlə Mikail'in nişanıdır. İnşallah sabah toy-toya qarışacaq. Ay sən nə danışırsan? Elə şey olar, bugün tanıdığın adama sabah qız verəsən, ondan isə Məryəm evdə qalacaq. Sən danışma. Gedib Rusiyada özünü bizim həyətimizdəki çilli toğun vidinə salmısan. Əlbəttə sən kimi qardaşın bacısı elə evdə qalacaq. Mənim işlərimə qəti olaraq heç kim qarışmasın. Evdə qalmaq fikrim də yoxdur. Sağ ol Məryəm. Mən bu dünyada çox üzlər görmüşəm. Mikail elə əsl mən deyən oğlandır. Həm ağıllıdır, həm də ki əsl müsəlman. Ağsaqqal, məsələ kimi çıxmasın, bu bir talih söhbətidir. Belə yerdə tələsmək lazım deyil. Bəlkə elə bu məclisdə sizin kürəkəniniz olmağa daha layiq papaq altda elə maraqlı oğlanlar var ki, sadəcə özünü göstərməyə şans tapa bilmir. Duman? Bəli. Sən elə o üç şirvanın hansı cibində olduğunu tapanmamısan? Vallahi tapanmamışam. Üstəlik maşın açarlarını da itirmişəm, qalıb düzün ortasında. İnşallah özünü itirərsən. Xala qızı. Mənə elə gəlir ki, da bu söhbətləri saqqız kimi uzatmağın mənası yoxdur. Sabah elə bizim həyətdə gözəl bir stol açarıq. Həm mənlə Gülnisə arvadın evlənməyin rəsmiləşdirərik, həm də Məryəmlə Michael'ın nişanını qeyd eləyərik. Kim bu xoş hadisəni bizlə qalıb qeyd eləmək istəyirsə, çox gözəl, buyursun qalsın. Yox, əgər kim narazıdırsa, getmək istəyirsə, qoş, sən belə elə, bu uşaqları apar yerbəyer elə. İnşallah sabah işimiz çox olacaq. Sabah işimiz həm çox olacaq, həm də çox xoş olacaq. Gəlirəm otağına, oyadım səni, ay Nuruş, oyadım səni. Ne güzel xəlqiləyib yaratan seni, ay yeter yaratan seni. Götürüb mən qaçmışam, aradım səni, ay Nuruş, aradım səni. Geceden geçti diridim, tükendi sebrim diridim. Geceden geçti diridim, tükendi sebrim neredin? Gel yakın yakın, ay yeter derinden Gel yakın yakın, ay Nuruş, Düzmürəm bəsli. Ay yeter. Ama yaman okuduk ha. Hə, oxuduq da sözdür. Lap cəhcəh vurduq. Deyirəm ama bu mahnı Azad'da olsaydı daha lezzetli olardı. Elə demə. Ay, gizlində olan şey daha maraqlı olur. Dədən Ziyadxan kişi azadlıqdadır. Azadlıqdadır. Nə olsun? Nə olsun? Vəziyyəti pisdir. Vəziyyəti pisdir. Estarvat deyir, talıb doktor gəlib baxıb kişiyə. Deyir, bu Ziyadxan kişiyə bu saat 1 litr araqlı yarım kilo sarımsaqlı versən düzələsi dövlü. Üç sözlə atları yəri. Az bəs bunu mənə mahnını oxumamışdan qabaq niyə demirdin? İndi mən neyniyim ha? Neyniyim mən? Yox, mən daha buna dözə bilmirəm. Babalarım demişkən. Ay Nuruş, sənin fikrin babalarda getməsin. Ata, müharibədən qayıtdın? Qayıtdım oğul, qayıtdım. Sən necə də böyümüsən ay qeyrətlinim mənim. Ata, nəysə ürəyimə dalmışdı ki, bir gün xaldekin qapısı açılacaq və sən oradan çıxacaqsan. Hə oğul, bilsən ki bu qapı insanı haralara aparmır. Bəs sənin tüfəngin hanı? Yoxsa səngərdə qoyub gəlmisən? Yox bala, sənin dədən səngərdə silah qoyan kişilərdən deyil. Odur bax, gətirmişəm. Ana, deməli Həsən hər gün müharibə gedib qayıdırdın? Müharibənin üzü qara olsun. Eybi yox. Təki vətən sağ olsun. Mən sizinlə qürur duyuram. Seni gördüm rüya kimi. Dinlenmedim, sözüm kaldı. Dedim belki sen dinersen. Dudağımda gözüm kaldı. Dudağımda gözüm kaldı. Dinmesem de sen danıştın sevgi dolu gülüşünle talihime ışık saldın. Sen ömrüme gelişinle gözlerinde sevgi gördüm. O duygular mənə danış, qoy ürəklər pıçıldasın. Ne mən dinim, ne sen danış. Gözlerinde sevgi gördüm. Ay o duygular mənə danış, qoy ürəklər pıçıldasın. Ne mən dinim, ne sen danış. Bugün kalbim yaralandı. Ele sevdim kime benden. Özü kimdi haralandı. Hiç bilmirəm kime benden. Ay, hiç bilmirəm kime benden. Dinmesen de sen danıştın sevgi dolu gülüşünle talihime ışık saldın. Sen ömrüme gelişinle gözlerinde sevgi gördüm, gördüm, gördüm. O duygular mənə danış, qoy ürəklər pıçıldasın. Ne mən dinim, ne sen danış. Gözlerinde sevgi gördüm, gördüm, gördüm. O duygular mənə danış, ay, qoy ürəklər pıçıldasın. Ne mən dinim, ne sen danış. Uzaqda doğulduq bir-birindən. Xəbərimiz olmadı birbirimiz üçün doğulmamızdan. Uzaqda yaşadıq. Düşünmədən, bilmədən. Nə vaxtsa həmişəlik görüşəcəyimizdən. Uzanan yollar, bir-birini aparan yollar qovuşdurdu bizi. Ayrı-ayrı vətənimiz vardı bizim. Sevgi adlı bir vətəndə qovuşdurdu bizi bu yollar. Allah bu İngilis gədəsini dinə imana gətirsin. Ziyadxan kişini həm ölümdən qaytardı, a kişi həm də evlənməyə razı saldı. Nə deyirsən? İbn bəydən dedi, eşitmə. Dədəm balası, deyirəm Allah bu İngilis gədəsini dinə imana gətirsin. Yəni deyirsən o dinə imana gəlib sizlərə oxşasın? Bu da bizim ağsaqqal. Allah xoşbəxt eləsin. Təşəkkür ederim. Yar yanlardan olasın. Sağ ol. Qoşa qarıyasın. Nə bilim, elə bəxtəvar olasan bacı. Az. Hə, tamam yadımdan çıxmış deyil. Bu gün Nuruşla sənin evlənməyin 10 ili tamam deyil. Efendim bunu muhakkak kutlamalıyız. Evlənib belə pərəzən günə çıxmışam. Hələ bir yubileydə keçirəcəm. Xeyr ama qardaş. Azadlıq nə gözəl şeymiş. Düz 9 ilimi itirdim. Sən 9 ili boş yerə itirməmisən ki. Sən onu vətənin azadlığı yolunda mübarizəyə həsr eləmisən. Təki vətən sağ olsun. Hə? Ziriş? Ay Ziriş. Hə, ay Ziriş, oyan. Hə, oyan. Oyan, polis gəlib aydınlaşdırsa ki, mən də səninlə birlikdə piyanskərlik eləmişik, qəza törətmişik. Onda bütün məmləkətdə gərək rüsvay cahan olan. Ay Məmiş dayı, yaralı adamı da qoymursan insan kimi yatsın. Deyər ki, bizi yıxıb yerə zorla ağzımıza araq töküblər. Anamın goru haqqı rayonun adlı sanlı din xadimi Molla Məmişə belə hörmətsizliyi Avropa Şurası özü bizə bağışlamaz. Nə axmaq danışırsan. Avropa Şurası sənin dədəni diriltməyəcək. Motosikleti iştiraflığa salanda 3 günü mən onu çıxarda bilmirəm. İndi deyirsən ki, ya bir həftə burada qalıb izahat verək. Yaxşı, nə qayraq, nə tər çıxaracaq. Nə tər? İndi Məmiş dayı sənə göstərər necə aradan çıxmaq lazımdır. Getdik. Gəl düş. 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 Gəl. Ziriş gəlib çıxmadı. Dünəndən Molla Məmişi gətirməyə gedəndir. Yaxşı, gəlin oturaq. Hadi kız, gel. Yemək olar. Yaxşı, höcət eləmir, oturun. Oturun. Görəsən indi dədəm evdə neynir? Mən sənə dedim ki, mənim ayağım sınır. Məmiş dayı, sən belə şeyləri çox görmüsən. Görəsən dədəm indi ölüb yoxsa salamatdır? Mən ki sənin dədəni tanıyıram, o ölən deyil. Düş məni dəyiş. Düş. Düş məni dəyiş. Gəl keç görüm. Düş məni dəyiş. Keç görüm. Ay sağ ol. Dəyiş məni. Yavaş. Amma adam balası kimi zür. Siriş kimi yox. Vallah başımı itirmişəm. Çoxdandır bizim evdə belə şadyanalıq olmamışdı. Elədir. O uşaqlar hamısı sərçə öz yuvasını tərk elədiyi kimi böyüyəndən sonra ata-ana ocağını atıb gedirlər. Bəli, bəli. Elə bil heç bu evdə, bu həyətdə böyüməyiblər. Amma bir fikirləşmirlər ki, axı bu evdə, bu həyətdə onların yaxşı günləri olub. Düzdür, bəlkə də pul, şəhər, ailə onları ata-analarını unutmağa məcbur eləyir. Amma Nətər ola bilər axı insan öz yurduna, öz ata ocağına qayıtmasın? Nəysə, bax bu gündə elə bir xoşbəxt günlərdən biridir. Yığışmışıq bura. İki mühüm, gözəl bir hadisəni qeyd edək. Deyəsən düz vaxtında gəlmişik. Nədir bu? Deyəsən müasir yas məclisidir. Aman, ayağım. Ziyadxan, sən ölməmişsən, dirisən. Mən ölməmişəm. Amma siz deyəsən elə yarımcansınız. Siriş, mən sənə dedim də, dədən ölən deyil. Sən mənə tanış gəlirsən. Mən səni. Mən də səni. Qardaş, gəl. Brat, moy brat. Qardaşım. Xoş, Xuduş, Siriş, Nuruş. Beyaz, dağılış. Harada qaldıq? Birincisi oydu ki... Mesaj dolu. Ayıp ki, kişilər qoy kişi sözünü desin. Birincisi odur ki, kimin nə düşünməyindən, nə fikirləşməyindən asılı olmayaraq, mən ömrümün qalan hissəsini Gülnisə ilə bir damın altında yaşamağa qərar vermişəm. Gülnisə həmişə bir qonşu kimi mənə hayan olmaqla yanaşı, mənə həm bacı, həm ana olub. Həm oğul olub, həm qız olub. Vallah. Deməli, bəlkə də cavanlar düzgün başa düşməz. Amma mənim yaşıdlarım başa düşərlər ki, bu yaşda çox çətindir tək qalmaq. Elə demə ay qonşu, məni yaman kövrəltdi. Daha bir xoş hadisəni sizə çatdırmaq istəyirəm. Buyur Ziyadxan kişi. Bu gün mənim qızım Məryəmlə Mikailin nişan günü. Allah mübarək eləsin. Təşəkkür ederim, təşəkkür ederim. Sağ olun. Çoxları fikirləşə bilər ki, nəyə görə Ziyadxan kişi öz qızını başqa bir millətin nümayəndəsinə verir? Əvvəla, əslini Kərəmdən ayıran qara keşiş olmaq istəmir. Evet. İkincisi, Mikail çox ağıllı, çox mərifətli bir oğlandır. Bizim dili öz ana dili kimi bilir. Evet. Üçüncüsü, bu İngilis balası İslam dinini qəbul edir. Aferin, namaz qılır, oruç tutur. Bəs görəsən... Bax, bunu yoxlamaq lazımdır. Efendiler, bugün daha bir mutlu günü kutlayalım. Benim kayıncam Nuruş Bey'le Yeter Hanım'ın evliliğinin 10 yıllığını. Kadehleri onların şerefinize kaldırmayı rica ederim. Dilerim 50-100 illik evliliğinizi kutlayalım. Çox sağ ol, amma mən qəti etirazımı bildirirəm. Bax bununla mənim bir günüm 3 günə bərabər olub. Ona görə də o evliliyin 10 illiyini, mən isə 30 illiyini qeyd edirəm. Düz deyirsən. Bax, bu da mənim ona olan yaxşılığım. Ay, mən olmasaydım, bu saat düşmən tankları sənin sinənin üstündə parad keçirdirdilər. Oradan bir milli musiqi verin. Pulu çatacaq. O məni ponili də. Bu atəşkəs vaxtı, bu nə söz söhbət ki çıxmışdı, güya sən müharibədəsən, nə bilim partizanlıq eləyirsən. Nə qədər ki torpaqlarımızın bir qarşı belə düşmən tapdağındadır. Qeyrətli oğullar üçün müharibə hələ bitməyib. Dədəm balası, görəsən bu xalqın sənin kimi qeyrətli olanları hardaydı? Bu qədər torpaqları işğal olunur. gemileri vardı. Ben mi? Şimdi geliyorum. Aşkım geliyorum. Geliyorum. Yəqin xəstə üstə gedir. Hə. Axmağın bir axmaq. Hə, birini qırağa çək, biabır eləmə bizi. Ha, bəyi oğurladılar. Bizim də öz adətimiz var. Bəyi oğurlayanların şərtləri yerinə yetirilməyənə qədər biz gözləməliyik. Ha qardaş bir dəqiqə. Təzə bəy görməyibsən. Ha bu kişi seriozla qızı bədbəxt eləyəcək. Mən nə deyirəm Xuduz qardaş? Yadelli hardan biləcək bizim qızın qədrini? Hə? Ya elə niyə deyirsən? Hə? Yadelli biri mən. Hə? Sən bilirsən mən Rusiyada nə qədər qızın gözünü yaşlı qoyub gəlmişəm. Qubernatorun öz qızı düşdü dizlərimə. Sən dedi, "Ne uydu mini Xuduş." Mini понял da? Diyə apasdan. Balam, deyəsən siz axı hər şeyi gerçək qəbul elədiniz. Bəyi oğurlamaq bizim toy adətimizdir. Bu bir zarafatdır, bir əyləncədir. Yazırsan ki, zəhrimar, mənə dəxli yoxdur. Yazırsan ki, mən, Michael, Məryəm, Ziyadxan qızından evlənməkdən könüllü olaraq imtina eləyirəm. Bununla da bu məsələ bitsin, qurtarsın. Başa düşdün? Yaxşı, onda belə danışdıq. Nə sənə, nə də mənə. Yox! Qışqırma. Eşşək oğlu, eşşək. Başa düşdün? Allahın bəlası da imkan verməyəcək ki, gec tez də olsa muradımıza çataq. Axmağın biri axmaq hələ, bunun bir danışığına bax. Yaxşı deyiblər ki, qonşu qonşu olsa kor qız ərə gedər. Hayvan oğlu hayvan, bu da sənin aklın. Hə, valla. Heç nə lazım deyil. Bəyimizi şərtsiz plansız buraxdılar. Evet, evet. Teşekkür ederim, teşekkür ederim. Dədə, mənə elə gəlir ki, bizim xoşbəxtliyimiz yurd yerinə, kökümüzə qayıtmağımızdadır. Qanacağına bərəkallah, qızım. Zaraza. Can, sersamaya. В общем-то, скотина. Nə deyirsən haqqın çatır. Tova gəlib qaytarış edim. Prosto burası 20-cə qəpik pulum var idi. Şimdi понял da? Ey, haydi gəl. Ay cavan, ay millət, hara gedirsiniz? Kəndinizə qayıdın. Elə maraqlı oğlanlar var ki, sadəcə olaraq özünü göstərməyə şans tapa bilmir. Cici danışma. Sən elə o üç şirvanın hansı cibində olduğunu tapamamsan? Vallahi tapa bilməmişəm. Üstəlik maşın açarlarını da itirmişəm, qalıb küçədə. İnşallah özünü itirərsən. Xala qızı. Neyse, bu söhbətlər qurtardı. Mən elə gəlir ki, bu söhbətlər... Aynen necə idi, aynen necə idi? Mən belə. Yox, bir də intiqamın gəlişinə, bir də getdik, çatırıq, bir də getdik. Oradasan. Getdik. Ay kişi, biz bir söz demirik, ay dədə. Ay kişi, vallah bu kənddə kəsəkdə bir abır olar idi. Ay kişi, sənin evdə ərə gedəsi gözəl göyçək qızın, qarıya, sən onun üstünə analıq gətirirsən. O analıq da sənin qızının ayaqlarından təndirə sallayar Fatma kimi. Onda o dünyada sən anamıza ne cavab verərsən axı? Ha sən mənim qızım haqqında narahat olma. Sabahları Məryəmlə də Mikailin nişanıdır. Evet. Allah qoysa sabah toy toya qarışacaq. Hə. Ay, sən nə danışırsan? Bu gün tanıdığın adama sabah qız vermək olar. Ondansa Məryəm evdə qalacaq. Mənim işimə heç kim qarışmasın. Mənim evdə qalmaq qəti fikrim yoxdur, yoxdur. Üzmürsün, sağ ol Məryəm. Alsın. Kim istəyirsə, nəysə, qonşu, sabah işimiz çox olacaq. Bu uşaqları yerləşdir. Tut görüm hə bunu. Sabah işimiz həm çox olacaq, həm də ki çox xoş olacaq. Ha. Tut görüm hə bunu. Sabah işimiz həm çox olacaq, həm də ki çox xoş olacaq. Fatma belə gir. Sevil xanım, вы вчера снимались, сегодня не надо. Yaşat, sen de lazım diyorsun. Baba, sen de ayakların lazım diyor. Biraz da çorapların. Vay sağ ol. Gidek. Sən nə istəyirsən heç? Bağışla bir də. Bir də. Mən sizə bilməm. Mən sizə. Getdik. Sən nə istəyirsən heç? Belə gərgin vəziyyətdə nə istəmək olar? O nə səs-küydür orada? A bala! Ayə! Gecənin yarısı kimlə boğuşursan orada? Yazdım. Oynayırıq. Sən nə istəyirsən ey? Belə gərgin vəziyyətdə nə istəmək olar? Nə səs-küydür orada? A bala! Gecənin yarısı kimlə boğuşursan orada? Buyurun. Vay, ay, Əbülhəsənin qızı burada nə gəzir? Mən gəzməyə gəlməmişəm. Gəlin gəlmişəm bu evə. Nətər yəni, hə? Elçi getməmişik, nişan aparmamışıq. Bu, bayaq Mailin kürəyində gətirdiyi cəmdək buymuş. Nətər yəni, hə? Elimizin adəti var. İmanım haqqı qədənin başını pişiriblər Əli Paşa. Nəyini pişiriblər? Ay, başın. Deyirəm qədənin başını pişiriblər. İmanım haqqı. Olmayan şey necə anlatırsan ay arvad, hə? Nəyə kişi? İmanın var, sənin imanın var, imanın Niyə var. yoxdur? Sənin imanın yoxdur. Var. Bir dəfə sən... Bəsdir. Bu eldən bu evdə dava dalaşı yığışdırın. Gedin yatın. Gedin dana malın başı ağrıyır. Gedin. Abala, bəs məsləhət, məşvərət eləmiyə? Əli Paşa dayı. Poza da dəyişmir, böyürüz də öz olur. Getdik. Buyurun.